Fövqəladə Hallar Nazirliyi Bakıda Heydər Əliyev prospektində baş verən yanğınla bağlı məlumat yayıb. Nazirlikdən verilən məlumata görə 112 qaynar xəttdə Bakı şəhəri Nizami rayonu Heydər Əliyev prospektində yanğın hadisəsi barədə məlumat daxil olub. Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin yanğından mühafizə bölmələri hadisə yerinə cəlb olunub. Çevik müdaxilə nəticəsində qısa müddət ərzində yanğın məhdudlaşdırılaraq söndürülüb. İlkin məlumata əsasən göstərilən ünvanda hasarın alkopandan ibarət üzlüyü yanıb.